xəbər verdiyimiz kimi Azərbaycan da qadın canlı yayımda törətdiyi cinayətə etiraf edib. Airbnb TV-nin efirində yayımlanan səni axtarıram verlişinin canlı efirində 1 il 9 ay sonra qadın qaynanasını öldürdüyünü etiraf edib. Daha sonra qadın studiyadan polis bölməsinə aparılıb. Bəs qanunla həmin qadını nə qədər həbs gözləyir? Hüquqşinas Zaurquliyev açıqlamasında qadının qanunla nə qədər həbs gözlədiyini bildirib. Qadın şəxsi itəliyərək onun ölümünə səbəb olubsa, burada Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə məsuliyyətə cəlb olunacaq. 120.1-də həbs müddəti 9 il 14 ilədəkdir. Adətən təcrübədə bu cür hallarda 10 il həbs verilir. Burada onun qadın olması, himayəsində az yaşlı uşaq olması və s. kimi amillər nəzərə alına bilər. Onu da qeyd edək ki, Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, əfsanə Cəfərovağın televiziya verilişində səsləndirdiyi məlumatlarla bağlı 2 fevral 2022-ci il tarixində Fəhrəndə İbrahimovanın ölüm faktı üzrə başlanmış cinayət işinin istintağı Azərbaycan Respublikasının Baş Prokuroru tərəfindən xüsusi nəzarətə götürülmüş məklə istintağın davam etdirilməsi baş prokurorluğun istintaq idarəsinə tapşırılmışdır. Hazırda Əfsanə Cəfərovağın cinayət hadisəsi ilə əlaqədar ziddiyyətli ifadələr verməsi nəzərə alınaraq, iş üzrə bütün halların tam hər tərəfli araşdırılması məqsədi ilə kompleks istintaq əməliyyat tədbirləri həyata keçirilməklə istintağın nəticəsi barədə ictimaiyyətə əlavə məlumatların verilməsi təmin olunacaqdır.